Aralarında kiçik anlaşılmazlıqlar yaşansa da, bu günə kimi Nərmin Məmmədova ilə ən yaxşı anlaşan iştirakçı Səma Cəlalova olub. Çünki idarəçi xanım ona qarşı kim bəstəmir? Dünən mübahisə ediblərsə, bu gün heç nə olmamış kimi deyib gülürlər. Vay qoyunları tarım. Vay tar. Çobanlıq oyana. Ona bak yenə qatır buzov dalınca. Uzun qulaq dalınca. Ama çok istedim. Ha, hayvan vermem. Mən az qalmasın. Sen o büsü tövrən yakıştırmadın ha? Gedib yığacağım. Səma Cəlalova onunla Fuad Əzimovu barışdırmaq istəyir. İdarəçidən fərqli olaraq, Fuad Əzimovun Nərmin Məmmədovanı görməyə gözü yoxdur. Lakin firmanın qocaman iştirakçısı baş verənlərə görə peşmandır. Arabanı qutarsın. Yemək yer, enerji toplayım, dibdə yığmaq istəyirəm. Hər şey aparmışam, süpürgədir, lapatqadır, yağadır, hər şey. Aynən, mən nətər edim ki, səni Fuadla barışdırım. Ha, mövzudur. Yo, Allah qudur. Barışmaq deyəndə ki, biz danışırıq. Əvvəlki kimi barışmaqdan danışıram. Yəni, danışmaq başqa şeydir, mən də danışıram, mən olsun. Amma... Bax, etiraf edeyim sənə. Bax, həqiqətən düşərdim ki, özləyirəm Fuadı. İçəri keçəndə görürəm yerində oturmuyuz. Və yaxud da ki... Bəs oturanda niyə qovursan yerindən? Gəldim sınıfda, yəni... Bəlkə... Allah xatırsın gəlsin, yəni kim saxlayıram da? Yəni, o istixanada olan söhbətlər, o şeylər mənə deməməli. Kimə desə də, ən azından, lap eşitdi də, saxçı lap eşitdi də kimlərdənsə. Lap bilsin ki, eləyim, amma ən azından mən ona başqa cür olmuşdum. O da sənə başqa cür olur, bax, Nərmin. Sən çox incitdin, nə onu? İndi ayrı oturaq düz danışaq. İncitdim, amma... Sən onu bilərək qıcıqlandırdın. O mənə etməsəydi, mən ona dəhşət... Özün gördü ki, yemirdim, belə psixikasını yedirdim. Elə mən heç kimdə gəlmə yani, olmurdu. Demək istəyirəm, cüm nətər eləyim ki... Pesoğuna qədər saxlayırdı, bak kişinin qızı. Üç gündən oyana bizdə pesoğuna çörəyi. Sən onsuz çay içmirdin. Hə, mən bizlə belə çay içmirdin. Ay, sağ ol.